Sumqayıtda baş verən qətlin bəzi təfərrüatları bəlli olub. Məlumata görə öldürülən şəxsin Piriyev Həsənalı Əli oğlunun Seymur Qasımova 300 manat borcu olub. Seymur Qasımov dəfələrlə Həsənalı Piriyevə borcunu qaytarmasını desə də, sonuncu buna məhəl qoymayıb. Hadisədən bir neçə saat öncə Həsənalı Piriyev öz tanışı ilə Seymur Qasımovun yanına gələrək məsələni həll etmək istəyiblər. Söhbət mübahisəyə çevrilib. Nəticədə Seymur Qasımov üzərində gətirdiyi bıçaqla Həsənalı Piriyevi bıçaqlayıb. Həsənalı Piriyev bir neçə addım getdikdən sonra qaynınasının evinin qarşısında müvazinətini itirib və oradaca keçinib. Qeyd edək ki, qətl hadisəsi yanvarın 10-u gecə saat 2 radələrində baş verib. Həsənalı Piriyevi qətlə yetirməkdə şübhəli bilinən Seymur Qasımov saxlanılıb. Faktla bağlı Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Seymur Quliyev iş üzrə şübhəli şəxs qismində tutulub. Araşdırmalar davam etdirilir. Xədicə Səxavət, Əli Əliyev, Ləman Salihova, APA TV.